Bismillahirrahmanirrahim. Elhamdülillah ve salatu ve selamu ala Resulillah. Amma ba'd. En birinci Allah'a çoklu şükürler olsun bütün nimetlerine göre. Ve bugünleri istəyirəm ki, dəvət və elm haqqında danışım. Dəvətdə elm, hikmətli olmaq haqqında. Çünki Uca Rabbimiz Quran-ı Kerimdə buyurur ki, Allahın yoluna elmlə, hikmətlə, gözəl şəkildə dəvət elə. Və Allah Teala kimin doğru yolda olduğunu da bilir, kimin azğın yolda olduğunu da bilir, kimin zəlalətdə olduğunu da bilir. Yəni sən bir özünü yorma. Ya sən sadəcə gözəl şəkildə əxlaqla, elmlə, hikmətlə dəvət elə. Və ən birinci elm nədir? Elm nədir? Elm iki qism olur. Bir faydalı, bir de faydasız. Ve elm bəzən olur ki, elmin özü faydalıdır, ama başkalarına fayda vermir. Ve bəzi elm var ki, elmdir, adı faydalıdır, elmdir, elm olmalı. Və yaxud da bəzi elm var ki, elmdir, başkalarına zarar verir. Və yəni bunlar növlərdir. Müsəlman ən birinci dəvət eləyəndə, yəni istəyir müsəlman olsun, istəyir qeyri-müsəlman olsun. Yəni onun üçün fərqi yoxdur. Dəvət eləyəndə, yəni gözəl şəkildə dəvət etməlidir, hikmətlə. İstəyir müsəlman olsun, istəyir kafir olsun. Resulullah sallallahu aleyhi ve sellem buyurur ki, sizin iman sahibi ola bilməzsiniz. O ta vaxta kimi özünüz üçün istədiyinizi qardaşınız üçün istəməyəsiniz. İstəmədikcə, yəni iman sahibi ola bilməzsiniz, kamil iman sahibi ola bilməzsiniz. Və ona görə də insana özündən nə xeyir istəyirsənsə, istəməlisən, müsəlman qardaşlar da. Və həmçinin, ümumiyyətlə, çünki İslam dini bütün bəşəriyyətə gəlib. Ona görə də sən dəvət eləyəndə hər bir elmi, əxlaqı, hikməti qoruyub saxlamalısan. Və həmin bu elm faydalı olmalıdır insanlara və əməl ona nədir? Faydalı olmalıdır. Əgər bunlar olmasa, yəni o elmin faydası yoxdur. O zərərlidir. Məsələn, insan gərək aqidəsi olsun, gərək doğru yolda olsun, gərək insafı olsun. O bilsin ki, o Allah'tan qorxmalıdır və onun mərhəmət olmalıdır qəlbində. Yəni bunlar hamısı, yəni elm budur, birinci odur. Yəni bunlar onda toplanmalıdır. Yoxsa məsələn, bugün görürsən ki, dünyada müharibə eləyən kimlərdir? Elm əhlidir. Yəni oxuyublar. Məsələn, bayaq dedik ki, elmdir. Məsələn, deyək ki, elə bakterioloji silahlar var ki, məsələn, onlar hazırlar ki, kütləvi şəkildə insanları qırsın. Elmdir. Hatta faydalıdır, yox, zərərlidir. Məsələn, elm var ki, məsələn, şeirdir. Faydasız bir şeydir, boş kəlamlar danışır, heç bir faydası yoxdur. Ya vaxtda fəlsəfə danışır, yəni insanları vaxt itirir, vaxt itkisi, insanları, bayaq dedik axı, insanları yəni fikirləşdirməli, mərhəmət, doğru, düzgün, haqqı qəbul etmək, birinci Allahı tanımaq. Amma nədir? Elm-i kəlam, fəlsəfə, insanları çaşqınlığa salır, azğınlığa salır, pozğunluğa salır, şübhəyə salır. Yəni bu elmdir, ancaq nədir? Fayda vermir. Və məsələn, səhir. Bilirsiniz ki, Allah Subhanahu Teala Babilistan'da iki mələk endirdi imtihan olarak Harutla Marut adında və onlar sehr elmini öyrədirdilər. Və öyrətməmişdən də qabaq deyirlər ki, bu fitnədir. Allah Teala insanları sınamaq üçün imtihandır. Öyrənmə bunu, kafirlərdən olma, küfür eləmə. Amma kimlərsə bunu öyrənirdi. Yəni o demək deyil ki, yəni dünyada Allah Teala nə yaradıbsa hamısını sən eləməlisən mütləq. Yox. Və nədir? Sehr elmi var, amma faydalıdır, yox, insanlara zarar verir. Aydındır? Yəni hər elm faydalı deyil. Və ona görə də elmləri bilmək lazımdır birinci.
Və o elmi öyrənəndə də o elm insana fayda verməlidir. Məsələn, faydalı elm nədir? İnsanın təkəbbürlükdən və dininə, dünyasına zarar verməməlidir. Eğer o öyrənirsə, yəni bu elmində bunlar olmalıdır. Bu mərhələlər, bu şərhlər olmalıdır. Boş vaxt keçirtməməlidir. Başqalarına zarar verməməlidir. Eğer bu elm öyrənirsə və insanlara fayda verməlidir. Və məsələn, zərarlı elm hansıdır? Deməli, insan yer üzərində fəsad törətmək, qohumluq əlaqələrini kəsmək və başqa şeylər. Yəni, nə eləyir? Vaxtı itirmək, boş yerə itirmək. Bunlar nədir? Fayda verməyən elmlərdir. Və ona görə də sən hikmətlə dəvət elə deyəndə Allah Teala, yəni sən elə etməlisən ki, insan, həm də onun özü başa düşdüyü tərzdə danışmalısan. O elə etməlisən ki, yəni yumşaq, onun başa düşdüyü tərzdə və onun bildiyi qədər, ya gücü çatdığı qədər yükləməlisən, deməlisən ki, o rahat olsun, o daşıya bilsin, onu başa düşə bilsin, əməl edə bilsin, çatdıra bilsin. Yəni bunlar hamısı nədir? Hikmətdir. Və əgər bunlar faydasız olarsa, nədir? Onda görürsən ki, elm əhlidir, yer üzərində fəsad yayır. Yəni elmdir və elm əhlidir, bilir, oxuyub. Amma nədir? Yer üzərində fəsad yayır. Qatil, terror. Bəli, onu öyrəndiyi elm də ancaq nədir? Zərərlidir, faydalı deyil. Zərərli və faydalı elmdir. Və hansı ki, o elm insanları yəni haqqa, doğru yola çağırır və insanları ədalətli və insanın içərisində oyadır. Həm də dedik ki, qəlbin təmizlənməsi. O bilir ki, məsələn, bu əməli eləyəndə Allah onu cəzalandıracaq. Və ha vaxtsa bunun cəzası həm bu dünyada, həm ahirətdə ona çatacaq. Və bunları eləmir və ondan uzaq durur və qorxur. Və bir hədd olur ki, insanda o elə bilir ki, məsələn, Firavun kimi, o elə bilir ki, hətta özün ilah elan edir insan. Nəyə görə? Çünki artıq gələ bilir ki, bunun qabağında dayanan yoxdur, bu daha hər bir şeydir. Yox, elə deyil. Və elmin əsas nədir? Ona görə də elm nədir? Allah Teala sizdən iman gətirib elm verilənlərin dərəcəsini qaldırar deyir. Hansı elm birinci fayda verən insanlara o dərəcə qaldıran nədir? Birinci şəriə elmdir. Və şəriə elm dünyavi elm. Yəni, bəzən olur bəziləri ki, dünyavi elm olmaz. Yox, şəriə elm, dediyim kimi, insanın mənəviyyatından başlayır birinci, onu təmizləyir. Dünyavi elm də əlbəttə müsəlmanlara lazımdır. Tibb elmidir, məsələn, sənayedir, mühəndislik və s. Yəni, məsələn, hərbi elm, bunlar lazımdır. Əlbəttə ki, müsəlmanların əgər niyyət və yenə də niyyət Allah üçün olmalıdır, müsəlmanlara kömək üçün olmalıdır, müsəlmanları izzətləndirmək üçün, faydalı olmaq üçün onların və s. Bu elm də nədir? Faydalıdır. Yəni, ona görə də savab qazanır. Əgər niyyəti xalissə, dünyavi elmdə də savab qazanır. O bayaq dediyim kimi, məsələn, sehir. Cəmaatda evin yıxırsan, ailəsini dağıdırsan. Allah Teala Quranda nədir? Onlar nə edirlər? Nədir? Ərlə arvad arasını vururlar. Bu elm. Elm də ancaq ki, zərər verir insanlara. Bu elmin nədir? Öyrətmək olmaz, öyrənmək olmaz, faydalı deyil. Baxmayaraq ki, özü elmdir, əsli elmdir. Və ona görə də, yəni, elm də olanda, öyrənəndə gələk faydalısını öyrənəsən. Və həm özvə, həm də başqalarına nədir? Fayda versin. Və Rasulullah sallallahu aleyhi ve sellem nədir? Allaha dua eləyəndə, Allahın sənə sığınıram, nədir? Fayda verməyən elmdən sənə sığınıram. Peyğəmbər sallallahu aleyhi ve sellem, o elm ki, istəyir şəriə elm. Məsələn, şəriə, insanlar, Peyğəmbər sallallahu aleyhi ve sellemin Allah Teala'nın buyurduğu yoldan çıxırsa, məsələn, insanlar din adı altında tüccarlıq edirsə, insanlar din adı altında insanlar öldürürsə, insanlar din adı altında zəncir vurursa, mövhumatı yayırlar, batili insanlar arasında bölücülük yaparırlarsa, deməli bu nədir? Adı din elmidir, ancaq nədir? Batildir. Yəni faydasızdır, zərərlidir. Amma baxma, onların da məsələn kitabları var, yazıblar, məsələn dəlillər gətirirlər. Aydındır? Və ona görə də nədir? Resulullah sallallahu aleyhi ve sellem dedi ki, hansı elmdən sənə sığınıram? Fayda verməyən elmdən
sənə sığınıram. Və ona görə də elmin əsli nədir? Xəşyədir, xuşu, Allahdan qorxmaq. Əlbəttə ki, onda sən düz danışırsan, onda sən insaflı olursan, onda sən hikmətli olursan, onda sən düz niyyətli olursan və s. Və həmçinin insanların kəlməsi danışığında elə insanlar var ki, həqiqətən də danışığı çox gözəldir. Yəni, bəlağətli, fəsahətli, yəni, gözəl şəkildə danışır. Peyğəmbər s.ə.v nə dedi? Rasulullah s.ə.v dedi ki, həqiqətən də danışıqda sehir var. Yəni, insanları ovsunluyur, danışır. Amma ona görə də çalışmalısan, sənin danışdığın düz olsun. Ola bilər, sən gözəl şəkildə danışırsan və insanları sən ovsunluyursan. Yəni ki, təsir edir onlara sənin gözəl şəkildə danışığın. Ona görə də sən çalışmalısan ki, insanlara yəni, faydalı elm verəsən, fayda verəsən. Onlar həm bu dünyalar üçün, həm də ahirətləri üçün xeyirli olsun. Və həmçinin insan görürsən ki, bilmədiyin şeylərdən danışır. Subhanallah, bilmədiyin şeylərdən necə danışa bilərsən? İstir dünya olsun, istir dünyavi olsun. Sənə aid olmayan şeylərdən necə danışa bilərsən? Ona görə də Resulullah sallallahu aleyhi ve sellem hədis-i şərifdə nə deyir? Nə deyir? Deyir ki, ən gözəl müsəlman odur ki, ona aid olmayan şeylərə qarışmasın, danışmasın. Yəni, ona aid deyil, sənə aid deyilsə, biraz görürsən, siyasətdən danışır, girir, çıxır, bütün hələ bir iki məsələlər bunun yanında həll olur. Bəzisi Quran oxuya bilmir, dini bilmir, məsələn, görürsən, böyük məsələlərdən danışır. Bəzisi hakimə aid olan məsələləri, alimə aid olan məsələləri danışır. Axı, sən bunları bilmirsən. Yəni, ona görə də cahillik, yəni elmsizlik, insan, yəni cahillik pis şeydir. Elmsiz olmaq, yəni ola bilər insan elmsizdir. Amma heç nə danışmır. Bilir ki, elmsizdir və ona aid olan məsələ deyil. Amma cahil insan çox təhlükəlidir. Ona görə də Musa aleyhissalam nə dedi? Dedi, cahil olmadan Allaha sığınırım. Cahillərdən olmadan Allaha sığınırım. Çünki cahil insan çox təhlükəlidir. Xüsusən də mürəkkəb cahil. Və ona görə də elmlə insan dininə və dünyasına fayda verir. Fayda verməlidir. Əgər sənin dinin, elmin dinə fayda verirsə, doğru dini yayırsa, dünyaya fayda verirsə insanlar arasında, deməli o doğrudur. Ola bilməz ki, elm zərər versin. Elm heç vaxt zərərli olmur. Yəni faydalı elmdən gedir. Və dediyi kimi faydalı və zərərli elm var. Ona görə də çalışmaq lazımdır ki, faydalı elmi öyrənəsən və insanlara xidmət eləyəsən doğru və düzgün. Və həmçinin, məsələn, görürsən ki, cahil insan alimdən danışır, elm əhlindən danışır. Adam Quran oxuya bilmir, adam, məsələn, dini bilmir, adam, məsələn, bunlardan xəbəri yoxdur və bilmir və görürsən ki, böyük alimlərə dil uzadır və onlar haqqında danışır. Yəni, elm olmalıdır. Yəni, bu təhlükəli bir şeydir. Elmsiz olmaqlarında ittiham edir. Bu dəhşətli bir şeydir. Yəni, bu elm deyil, fayda deyil, bu fitnədir. Və ona görə də yəni, hər bir məsələdə düzgün olmaq lazımdır. Və ən gözəl şəkil həmişə, məsələn, alıyoruz ki, Allah Subhanahu Taala hətta nədir? Xristiyanlarla, yəni əhli kitabla münaqişə eləsəniz, nədir? Gözəl şəkildə münaqişə eləyin. Onlarla münaqişə eləyəndə. Hətta onlarla, sən qaldı müsəlmanla necə münaqişə eləməlisən? Müsəlman qardaşınla. Onlar hətta sənin dinindən deyirlər. Amma onlarla da danışanda gözəl şəkildə danışmalısan, hikmətli şəkildə danışmalısan. Və yerləri, onlar hikmətli şəkildə danışmağa əmin olunubsa onlarla, gör müsəlmanlarla necə olmalıdır. Gör müsəlmanlarla necə olmalıdır. Və ona görə də sən həmişə yəni, gözəl şəkildə, hikmətli şəkildə danışmalısan. Yəni, sən danışığın fayda verməlidir. Və yerləri, sən bunlara əməl etməsən, nədir? Sənə fayda verə bilməzsən. Yəni, ən birinci ona görə də elmi öyrənmək lazımdır. Elmi öyrənmək lazımdır, sonra əməl etmək lazımdır, sonra dəvət eləmək lazımdır, sonra səbr etmək lazımdır. Yəni, budur yəni, hikmət. Və hikmətli olmaq yəni, elmin əsasıdır. Yəni, əgər səndə o hikmət. Yəni, hikmət bir növ alimlər elmlə deyirlər. Yəni, sən danışanda dəlillə, sübutla, gözəl şəkildə, səbrlə, hikmətlə, onun başa düşdüyü tərzdə yuxarıda qeyd etdik. Və ona görə də insan gələk
bu dini öyrənəndə, elmi öyrənəndə faydalı olsun, faydalısını öyrənsin, insanlardan uzaq olsun. Və ona görə də yəni bu bir qısa bir məlumat idi. Yəni insan elm öyrənməlidir. Çünki bu günləri görürsən ki, söyüş, dava, yalan, böhtan. Yəni bu elm deyil. Görürsən Allah Subhanahu taala nə dedi? Ud'u ila sabili rabbika bil hikmeti vel mau'izatil hasana. Allahın yoluna yəni gözəl şəkildə hikmətlə mübahisə ilə, hikmətlə, elmlə faydalı. Böhtan, yalan. Məsələn, bu batıl əhli həmişə gözəl don geyindirirlər. Özlərini gözəl adlarla çağırırlar. Və qarşı tərəfi nə edirlər? İttiham edirlər. Yalanla. Yəni bu elm deyil. Söyüş, böhtan, ittiham, nə bilim nə. Gözəl şəkildə sənə deyirlər ki, Allaha ibadət eləməlisən. Yalnız və yalnız. Məsələn, sən də gətirməlisən dəlilləri və argumentləri. Gözəl şəkildə. Ha nə bilim, bunlar nə bilim satılıblar. Ha nə bilim, bunlar kimə işləyirlər. Sən sözün var, söz danış. Ya sən də gətir, sən nəyə etiqad edirsən? Hansı kitaba, hansı dinə, hansı... Yəni sən o hansı elmdir sən danışırsan? Böhtanı yer. Böhtan, yalan. Ona görə də nədir? Elmlə danışanda daha yaxşı olur. Yəni ona görə də biz həmişə çalışırıq ki, yəni bu ayəti rəhbər tutaraq deyirik ki, münaqişə edəndə gözəl şəkildə eləyin. Əgər qarşı tərəf, əgər məsələn sən istəyirsənsə, gözəl şəkildə danışmaq lazımdır. Qarşı tərəf də gəlib dinləyəsən və nə deyirlər, ədalətli olmaq diyaloqdan keçir deyirlər. Belə bir söz var. Yəni gözəl şəkildə məsələn o deyir, bu deyir, qulaq asırlar, ortaya çıxardılar ki, hansı düzdür, hikmət. Aydınmı? Yəni bunlar hamısı faydalı olur onda. Amma söyüşlə, yalanla, onu ittiham etməyən belə şeylərlə olmur. Və gözəl şəkildə, hətta əlbəttə qarşı tərəfə də aiddir bu. Tək məsələn sənə, obusuna aid deyil, müsəlmanlara və yaxud da, əlbəttə kafirlərə də aiddir. Onlar da argumentlə danışmalıdırlar. Bəzən olur ki, görürsən ki, kafirlərlə söhbət eləmək daha rahat olur. Görürsən, elmi söhbət edirsən, qəbul edirlər. Rahat olur və bugün özünüz görürsünüz, daha çox yayılır İslam. Çünki onlar elmə çox üstünlük verirlər və diyanət qulaq asırlar. Ha, məsələn, görürsən, müsəlmanlar arasında, məsələn, deyirsən, Allah və Rəsulü dedi, başlayır, nə bilim, oradan danışır, buradan danışır, heç söhbət başqa mövzudur, yəni Allah və Rəsulü dedi, bu gedir, deyir, siz, nə bilim, satılmışsınız, bunlar hara işləyirlər, bunlar maaş alırlar, nə inirlər. Ya, bunlar nədir? Bu elmdir, bu faydadır, bu hikmətli dəvətdir. Ona görə də hamıya aiddir ki, gözəl şəkildə dəvət edəsin. Hikmətlə. Həm qulaq asmağı bacarsın, həm də dəvət etməyi bacarsın ki, yəni bu gözəl şəkildə alınsın. Nifrət, bir-birinə nifrət, qarşı durmalar, hətta o iş öyə gəlir, çatır, güc olanda başlayırlar bir-birinə qarşı vuruşmağa da. Anlaşılmazlıq olanda axı gəlib ona çıxır, davaya çıxır, söyüşə çıxır. Hikmətsiz olanda, düzgün olmayanda, elmsiz, fayda verməyən elm olanda. Ona görə də sən də birinci baxmalısan ki, təkəbbürlü eləmədir. Ona görə də, əgər səndə təkəbbürlük varsa, deməli sənin aldığın elm faydalı elm deyil. Çünki elm insanın təkəbbürlü olmaqdan, ən birinci xuşu olmaqdan, yəni Allahdan qorxmaq, Allahı tanımaq və ona qaydacağını bilmək, hesaba sorulmasını bilmək. Bunları biləndə insan bilir ki, nə danışmalıdır. Buna görə hər danışdığına görə, sözə görə cavab verəcəksən. Budur elmin əsası. Və ondan sonra dəlillərlə, sübutlarla nədir, nədən danışırsan onu ispatlamalısan və bilmədiyin şeyləri danışmamalısan. Hələ danışır, tutuzdurur. Nə gəldi? Yəni ki, bildi, bilmədi, danışır. Bu artıq yəni, gözəl şəkildə, hikmətli şəkildə nə eləmək deyil? Münaqişə eləmək deyil, dəvət eləmək deyil. Və ona görə də hər bir tərəf gözəl şəkildə bacarmalıdırlar, oturub bir-birinə söhbət eləməyi və haqqı qəbul etməyi də bacarmalıdır. İnsan haqqı qəbul etməyi də bacarmalıdır və Allah Subhanahu taala bizi eşidib bilənlərdən, əməl edənlərdən eləsin. Allah bizə xeyir qapıları açsın. Allah Subhanahu taala bizi elm əhlindən etsin, əməl əhlindən etsin.
Allah qohum əqrəbəmizə, xalqımıza hidayət versin, doğru yola yönətsin. Allah Teala əsgərlərimizi qorusun, hərbiçilərimizi qorusun, ölkəmizin əmin-amanlığını qoruyanları qorusun, ailələrini qorusun. Allah ölkə başçımızı qorusun, onu haqq üzərində etsin, haqqın carçısı etsin, ona yardım etsin həmişə, onun bütün görüşlərin uğurlu etsin, qalib etsin onu həmişə, bizim üçün xeyirli etsin və ona sağlamlıq versin. Allah Teala bütün müsəlmanlara kömək olsun. Allah ölkəmizi əmin-amanlıq diyarı etsin və bizim ölkəyə qarşı, dövlətimizə qarşı kim fitnə fəsad törədir və onun özünün başında çatlatsın və Allah Teala bizi həmişə xeyir üzərində, əmin-aman içərisində etsin. Allah razı olsun. Subhanakallahumma bihamdik. Nəşhədən la ilahə illə entə nəstəğfiruke və nətubu ileyk. Allah razı olsun. Barakallahu.